Çeşit-çeşit təamlar, ənənəvi dadlar, sənətkarların əl işləri, milli musiqilər. İslam dünyasının mədəniyyət paytaxtı Şuşa beynəlxalq arenada öz sözünü deməyə davam edir. 28 illik işğaldan sonra əzəli sahiblərinə qovuşan şəhərdə dünya kulinarları bir araya gəldilər. Şuşada məşhur tut bağında 5 ölkəyə aid çadırlar qurulub və hər ölkənin kulinarları özlərinə aid mətbəxlərin nümunələrini təqdim edirlər. Maraqlı məqam odur ki, bütün təmsilçi ölkələri mətbəxində düyü üstünlük təşkil edir. Sadəcə, ərzaqlar, ədviyyat və bişirilməsi fərqlənir. Bugün burada öz bayram aşımızı bişiririk, öz bəy aşını. Açığı, ikinci dəfədir Şuşada oluram. Keçən il Xarı Bülbül Festivalında milli yeməklərimizi hazırlamışdıq. Plov, samsor və digərləri. Şuşa gözəl şəhərdir və çox mənzərəlidir. Şuşa это прекрасный город, очень живописный, красивый. Bizdə Qarabağa xas olan Qubadlı xanlıq aşı eləmişik, hal-hazırda közün üzərindədir. Biz digər mətbəxlərinin eyni mətbəxdə işlədiyi, onların hazırladıqları təamları biz də atdıq, hazırlanma metodlarına baxdıq. Qastronomiya festivalı Şuşada artıq 3-cü ildə keçirilir. Hər il bir konseptdə. Bu dəfəki konsept İslam ölkələrinin ortaq süfrələridir. Burada əlbəttə bizim verdiyimiz mesaj tək Şuşa ilə bağlı deyil. Ümumiyyətlə, ölkəmizin halal turizm, İslam irsi üzərindən turistlərin bura cəlb olunması və təbii ki, qastronomiya fonunda dəvət etdiyimiz İslam ölkələri ilə təcrübə mübadilələri və əlbəttə ki, onlarla birlikdə UNESCO-da çox millətli mədəniyyət irsimizin təbliğidir. Qonaqlar təkcə mətbəxlərini təqdim etmədilər onlara, həm də Şuşanın təbii gözəlliyi, əzəməti ilə tanış olmaq imkanı da yaradıldı. Burası çox gözəl, biz Şuşayı gerçəkdən çox sevdik, ilk dəfə qatıldıq. İki gündür buradayız, ilk gündə Şuşayı gəzmə fırsatı bulduq. Gerçəkdən çox tarihi, gözəl bir yer. Qastronomiya günü Dövlət Turizm Agentliyi, Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsi və Milli Kulinariya Mərkəzinin birgə təşkilatçılığı ilə reallaşdı. İştirakçı ölkələrin ekspertləri dəyirmi masa ətrafında toplaşaraq fikir mübadiləsi apardılar. Elnur Tofiq, Elmin İsbəndiyarov, Günel Habirqızı, ASTV Xəbər.